Qərb ərazi Baş Gömrük İdarəsinin Qırmızı Körpü Gömrük Postunda Gürcüstana gedən Mercedes-Benz 190 markalı avtomobil Əməliyyat və Təhqiqat İdarəsinin məlumatı əsasında saxlanılıb, Azərbaycan Respublikası vətəndaşları olan sürücü və sərnişini şifahi sorğu-sualı olunub. Sorğu-sual zamanı onlar nəqliyyat vasitəsində gömrük nəzarətindən gizlədilən və bəyan edilməyən hər hansı predmetin olmadığını bildiriblər. Lakin kinoloji xidmət itinin tətbiqi ilə keçirilən gömrük yoxlaması zamanı avtomobil mühərrik xana və siləcəklərin mühərrik hissələrindəki boşluqlarda 4 ədəd bükümdə ümumi çəkisi 2 kilogram olan narkotik vasitə heroin aşkarlanıb. Faktla bağlı araşdırma aparılır.